Prezident İlham Əliyevin Davos'ta Cisco şirketinin global innovasiyalar üzrə vitse prezidenti Guy Dietrich ilə görüşü olub. Görüşdə Azərbaycanla Cisco şirket arasında uzun illər uğurlu əməkdaşlığın həyata keçirildiyi bildirildi. Guy Dietrich Azərbaycanda bir məktəb rəqəmsallaşdırma layihəsini həyata keçirdiklərini dedi. Söhbət zamanı bu layihənin ölkəmizdə yüzlərlə məktəbi əhatə etməsinin planlaşdırıldığı vurgulandı. Prezident İlham Əliyev Zənginan rayonunda ağıllı şəhər və ağıllı kənd layihələrinin uğurla icra olunduğunu qeyd etdi. Bu işlərin işğaldan azad olunmuş digər ərazilərdə də həyata keçirilməsinin planlaşdırıldığını vurğuladı. Dövlətimizin başçısı Cisco şirkəti tərəfindən hazırlanan Azərbaycanın ağıllı şəhər strukturu barədə məruzəyə görə minnətdarlığını bildirdi. Söhbət zamanı Azərbaycanda su resurslarından istifadə olunmasında Cisco şirkətinin texnologiyalarının tətbiqi məsələlərindən danışıldı. Təhsil və kiber təhlükəsizlik sahələrində əməkdaşlığın perspektivləri müzakirə edildi.